Bir insan öz bacısına, öz kardeşine, öz nəvəsinə, öz gəlininə zəkat verə bilərmi? Cavab olaraq, şəriətdə bir maniçilik yoxdur, əsl etibarilə, kökünə baxarsansa. Amma sünnət və müstəhab baxımından isə insanın bu yaxınlarına sədaqə, zəkat verməsi doğru deyildir. Və əxlaqdan da deyildir, ədəbdən də deyildir, ayıb olan əməllərdəndir. Nə üçün? Sədaqə verəndə, zəkat verəndə insan nə deyir? Başımın nəyi olsun deyir? Bəlasından geçsin, başındakı olan bəla, fitnə, fəsad, günahlarıma kəffarə olsun deyə sədaqə verirsin. Yəni sədaqə insanoğlunun başının üstündə dolaşan kirli malın verilməsidir. Və bu səbəbdən də Allah Rasulundan nə zəkat, nə də sədaqə verilir. Əhl-i beytə zəkat və sədaqə vermək haramdır, olmaz yəni. Çünki zəkat kirli maldır, zəkat təmiz mal deyil. Zəkat maldakı olan kirliyi aparmaq üçündür. Sədaqə insanın başına bəla gəlməsin deyə sədaqə verilməsidir. Bu səbəbdən də bir insan öz əzizlərinə, birinci dərəcələrə, qohumlarına zəkat, sədaqə verməsi doğru bir əməl deyildir. Onlara hədiyyə eləməlidir. Yəni sən öz qızıva, öz oğluva, öz gəlinivə sən zəkat verirsən, məsəl üçün 5.000 manat. Demək ki, sənin 20.000 manatın var ki, 30.000 manatın var ki, sən zəkat verirsən. Doğru mu? Elhamdülillah. Allah bərəkət versin. Və belə bir halda, yəni sən öz gəlinivə, öz qardaşıva, öz qızıva, yəni sən 100 manat xərcləyə bilmirsən. Yəni sən halalından onun ehtiyacını gedərə bilmirsənsə də, sənlə onun arasındakı nə sevgi ola bilər? Sən öz nəvənə 500 manat xərcləyə bilmirsənsə də, sən hansı babalıqdan danışırsan? Sən öz gəlinivə 100 manat, 100 dollar, 200 dollar oğlunun zövcəsinə, torunlarının arasına sən pul xərcləmirsənsə, zəkatı gözləyirsən, zəkatdan verəcəyin günü gözləyirsənsə, sən hansı dədəlikdən, hansı qanətalıqdan danışırsan? Yəni sən deməli malın çirkini, pisliyini, yəni model vasx, yəni malın çirkini, malın pisini sən kimə verirsən? Öz ailəvə verirsən. Buna görə bu şeylər əzizlərim doğru deyil. İnsan zəkatını, sədaqasını ona aid olmayan insanlara verəcək. Hətta bəzən insan deyir ki, qardaşım, mən öz oğluma, yaxud öz atama, anama zəkat verə bilərəm. Qardaş, sən atavı, anavı saxlamaq sənin boynumun borcudur, abuzal oqqandır, belə deyim. Bunu da deyəndə xoşlarına gəlmir, boynumun borcudur, yəni, vəzifəndir, yəni. Sən oğluva zəkat niyə verirsən? Sən oğlumu saxlanmalısan. Sən oğluva zəkat verəcək durumu, sən çirkli bir pulvu oğlu verirsən. Sən necə atalıq, necə oğulluq hissi var sizin aranızda, yəni. Yəni, bu səbəbdən də, yəni, bunlar doğru əməllər deyil. Bu cimrilərin, paxılların işləridir ki, insan öz ailəsinə qarşı paxıldır, cimridir. Buna görə zəkat və sədəqa veriləcək insanlar haqq sahibləri. Quran-ı Kərimdə onlar söylənmişdir. Onlara verilməsi, Allahın tavsiyə etdiyi, Allahın məsələləri, miskinlər, fakirlər, mücahidlər, yetimlər, Allah yolunda dəvətçilər və bu yolda zəkat işləri ilə və bu xeyir işlərlə məşğul olan insanlar ki var, yəni o insanlara, yolda qalmış olan insanlara, ehtiyac sahibi olan insanlara verilməsidir inşallah. Bu məsələlərə nədir inşallah ki, İslam ümməti diqqət eləsə, yəni yaxşı var.